Assalamu alaikum, assalamu alaikum. Hürmetli abunatılar, Xuda xalası yine 1800 mart. Əyal kızlarımızı beyrəm bilən təbrikli mən için ürəkdən. Şu münasabatı ben akşam ayda bütkənim deyil. 5 platini aparıb, padarkisini Xuda xalası. Əyallarımızı bir xatar təbrik qəbul etmək. İndi ilacı barınca, koldan geyincə. Şu kanalımıza abunə olub qoyunlar. Biz ən gözəl işlə davam etmək. Bir like basıb qoyunlar. İyi, azıb padarki bərgən nələrlə videoları, video sevimliklərini mən koyamam Xuda xalası. İtibarlarınız üçün rəhmət. Sestra, beyrəmiz bilən təbrikli mən. Ömrünüz uzaq olsun, aylanıza dinçdir. Şu bizə 12-28 kampaniyasının anından şu az zaman budur, bitkinə soğuqanı alas. 12-28 kampaniyamızda az zaman tələklərinizi bildirsiniz. 28-i amin. Həmişə şimdi beyrəmə gələ versin. Rəhmət, sağ olun. Sağ olun. İşləndən bu acı. Beyrəm mən izbilən, təbrikli mən. Filmində 12-28-də İngiliz Batı edilmiş. 7-8 mart günü yazılarım üçün. Beyrəm mən yenəm təbrikli mən. 12-28-də bir tülək istəkləriniz. Bizdən şu 12-28-dən arzımız üstü olamayız. Rəhmət. İşlərinizə bərəkə versin Xudayım. Biraz daha tələklərinizi aytıb etsiniz. Rastınam neyken yine bu aparatı rəhmət getdi. İşlərinizə rəvac. Rəhmət. Rəhmət. Sağ olun, salamət olun. Yine hürmətli abunatılar, Xuda xalası akınetlərimizi bildirdik. Yine gələ beyrəmləriniz bilən təbrikli mən. Uzaq yaşanın ailənizə tinçlik diliyim mən. Ben mahsusu açılayıb, gülüyü bilgisilə. 12-28-imizdə yine bir splatini bindinlə mənzilinizi aparamam Xuda xalası. Arzum ağam bozam, üçü gününü alasılayın. 12-28 namından. 12-28-ə bir tüləklərinizi aytıb qoysanız. 12-28 çakır edeyim. Biz splatini eken bir yayalar veren bu konuşu. Rahmet sizlere. Hakika mənzilinizi kesip koydum. Hürmətli abunacılar, yine gördünlə Xuda xalası. Tapşırdım, klientlərə padarkilərini verdim, təbriklədim. Bizim aksiyamızda iştirak edinlə. Şimdi taza-taza yengeliklərə, iyi başqaların çıxarışda devam etəməm. Bu videolarımız tarqalıb, bir kin olmağa çıxışı üçün biraz qana like basıb, kollab, kuatlab durunlar. Kanalımıza abunə olmanla, abunə olub qoyunlar. Bizədən yaxşı-yaxşı videoların çıxarışda devam etəməm, yenə maytama. Bizənə baş xami 12-28, 12-28-dən köpürək faydalanınlar və soğuqlara iyi qəbul olunlar. İtibarlarınız üçün rəhmət.